Və buna görə alimlər buyurur ki, və buna görə xəstəni ziyarət edən insana bir növ, yəni vacib və vacib yox və yaxud da yəni yaxşı bir hal kimidir ki, ona ümid versin. Yəni yaxşı olar ki xəstəni ziyarət edən insan xəstəni ziyarət etdiyi zaman xəstəyə ümid versin. Yəni onu sevindirsin. Ona desin ki, maşallah, entel yun fi xeyr və mə əşbəhə. Yəni, bugün, maşallah, sən xeyri içərisindəsən. Belə buna oxşar sözlər. Yəni, şərt deyil ki, ona desin ki, sən bugün yəni, daha yaxşısan, daha sağlamsan. Yox, yəni, ola bilər ki, bugün dünənkinə nisbətdə daha xəstəliyi şiddətli olsun. Amma ona deyir ki, sən bugün xeyir içərisindəsən. Çünki müminin hər bir işi ona xeyirdir. Ona müsibət üz verdiyi zaman da xeyir içərisindədir. Ona nimət üz verdiyi zaman, nimət gəldiyi zaman da yenə xeyir içərisindədir. Və ona deyir ki, bu gün sən Allah həmd olsun xeyir içərisindəsən. Və buna oxşar onun qəlbinə sevinç daxil edəcək bir şeyləri söyləsin. Və sözsüz ki, əcəl qaçılmazdır. İn kana hada al-marad ajaluhu mat. Əgər bu xəstəlik onun əcəlidirsə öləcəkdir. Və in kana baqiya lahu şey'un ad-dunya baqi. Əgər onun üçün dünyadan bir şey qalıbsa, qalacaqdır. Və yanbaqi aydan an yuzakkirahu tawba. Və həmçinin yaxşı olar ki, ona tövbəni xatırlatsın. Lakin la yaqulu zalika bi sifatin mubashira. Lakin bunu da elə birbaşa deməməli. Li'annahu rubbama yanzaj. Əgər birbaşa desə tövbə elə o narahat ola bilər və yəqulu fi nəfsi ləu ənə maradı qayrə xatir mə zəkkərəni bit tövbə və xəstə də özündə deyə bilər ki, əgər mənim xəstəliyim belə təhlükəli olmasaydı, mənə tövbəni xatırlatmazdı. Ləkin yəbdəvü bi zikril əyəti vəl əhədithin ləti fihə sənə alə təibin mə yətədəkkəru bihil marid. Lakin başladığı zaman tövbə olan, tövbə edənlərin tərifləndiyi tövbə edənlərə sənə olan ayələri və hədisləri xatırlamaqla başlayır və bu ayələr və hədislər oxunduğu zaman və xəstə də bunları düşünür və bununla ibrət alır və xatırlayır. Və yanbağı kədəlik ən yüzəkkirəhul vasiyyə və həmçinin yaxşı olar ki, ona vəsiyyəti də xatırlasın. Lə yəqul ləhu əvsifə innə əcələkə qarib. Ona demir ki, sən vəsiyyət elə, sənin əcəlin yaxındır. Ləu qalə həkədə inzəək və belə desə o narahat ola bilər. Bəl məsələn yudəkkiru bi qasas varidə aleyhi və bu barədə gələn qissələri ona xatırladır. Yəqul məsələn, misal olaraq deyir ki, fulan kənə aleyhi deyin və kənə raculən həzmən, məsələn, fulan kəsin borcu var idi. O, çox qətiyyətli bir insan idi. Və kənə yusi əhləhu bi qadai deyin, həmişə ailəsinə borcunu ödəməyi tövsiyə edərdi. Və mə əşbəhə zəlik və buna oxşar sözlər söyləməli minəl kəlimət əlləti lə yənzi ucubihə və elə bir sözlər ki, onunla narahat olmasın.